Çok sağ olun Tofiq müəllim, var olun. Siz gözəl insan, toylarımızın aparıcısı. Valla əslində belə desək siz də görən boylusuz. O deyir, elin o başı bu başı yoxdur. Hamımız Azərbaycanlıyıq, can qurban, hər bir üzə. Zamiq bəy, Gülay bacım, təbrik edirəm sizləri. Allah sizləri yarayanlardan eləsin. Körpət eli darayanlardan eləsin. Əli müəllim, gözlərin aydın olsun. Valla siz elə bir gözəl insansız ki, and ola Allaha. Mən söz tapıram sözün yaxşı mənasında nə deyim. Biz bir istəcən çay içdik. Amma Tofiq müəllim, elə bir münasibət yarandı ki, valla. Mən yaxşı mənada kök sötürdüm o insana. Allah can sağlığı. Allah balalarınızı xoşbəxt eləsin. Amin, amin. Qonaqlar xoş gəlib, yeyin için nüş olsun. Əhvalınız xoş olsun. Hamının subay balalarına belə günlər qismət olsun. Ya Rəbbim, ya Rəsulallah. Ozan instrumental ansambli. Rafiq müəllim başda olmaqla, Akşin Tüksoy buradadır. Vali, bax balaca boyu var, dam dolusu toy var. Mənim balaca qardaşımdır. Allah can sağlığı versin. Bu istedad hamısı ata istedadı da ha. Allah Qaraxan müəllimə can sağlığı versin. Coşkun burada. Qaraxanın davamçısı. Balaca qardaş, ortancıl qardaşımız. Allah var eləsin. Pervana, sən də heç zaman məni tək qoymamısan. Anam məni sənə tapşırıb. Bu toy inşallah söz vermişəm. Əli müəllim, super toy olacaq. Və demişəm ki, Çinar Şadlıq Sarayında belə bir toy çətin olar. Çinar Şadlıq Sarayının bütün kollektivinə təşəkkür edirik. Video çəkən qardaşlar, əliniz qolunuz var olsun. Allah can sağlığı versin. Amin, amin. Və bu toy YouTube-da inşallah səslənəcək. Murad Dəmirov. Eşk olsun. Bizim prodüserimiz, bizim YouTube kanalımızın kralı. Allah can sağlığı versin. Və qonaqları salamlayaq. Vali, nə tər salamlayaq? Bir fərq qoymayaq. Ya oğula, ya qıza. Hər ikisi verdiyidir Allahın. Oğul ata, qız anadır dünyada. Hər ikisi bildiyidir Allahın. Hər ikisi verdiyidir Allahın. Allah talanın valideynlərə bəxş etdiyi ən böyük varlıq evlatdır. Oğul ya qız nə fərqi var? Hər ikisi can meyvəsidir. Ata ananın yenidən bu dünyaya gəlməsidir. Allah xoşbəxt eləsin. Zamiq bəy, Gülay xanım xoşbəxt olsun. Əli müəllim, gözünüz aydın olsun. Allah xeyir versin. Tofiq müəllim, qardaş arasına girmə, gəl bura. Eşk olsun, eşk olsun. Və deyək. Ucal səsim nəğmələr deyil, nəğmələr deyil, nəğmələr deyil. Can sesim nəğmələrdi, elə məndən salam olsun. Bu gözəl elə məndən salam olsun. Salam verənlərin salamını al. Gözünün üstünə qaşı düşməsin. Ürək dostlarına söz demək olar, adamın özgəyə işi düşməsin. Yaşarsa məhəbbətin nurunda, dada gələ çörəyin də şorun da, yolda şaxtardığın ömür yolunda barı qismətinə naşı düşməsin. Bəyimizin bu ömür yoluna, bu qismətinə Allah çoxlu-çoxlu xeyir versin. Xoşbəxt olsunlar. Təbrik edirik. Buyurun qardaşım. Size bizden salam olsun, size bizden salam olsun, sizden de bir alkış olsun. Salam Allah salam olsun. Her birinize teşekkür ederim. Bey kardeşim, Zamiq Bey, Gülay Hanım.
Sizləri musiqili meydana dəvət edirəm. Deyir, toyu necə başlayarsan, o zürədə də qurtaracaq. Çox gözəl əhval ruhiyyə ilə başlayaq. Gözəl əhval ruhiyyə ilə toyumuzu sona çatdıracaq. Hamının iştirakı ilə Allah sizləri qorusun. Yaxınlaşdı bəyimiz, gəlinimiz, rəqsə dəvət edəcək. Bütün Zamiq sevərlər, Gülay sevərlər, hamınızı rəqsə dəvət edək. Xoşbəli, Saadət Arzəyəsin adınızdan. Buyuraq. Maşallah. Zamiq sevərlər, Gülay sevərlər, hamı musiqini meydana gələcək inşallah. Zirfan. Gəlin, gəlin bura. Qohumlar bura gələcək hamı. Qoy hamı görsün. Toyda necə rəqs edirlər? Lilufər çiçəyinə, qızıl gülünlə çəyinə. Bu toyumuzun gövçəyinə, bəyə məndən salam olsun, bəyə məndən salam olsun. Mən bəyə salam dedim, siz də bəyə alqış edin, çox-çox xahiş edirəm. Yox, bir dəqiqə, bir dəqiqə, üzr istəyirəm. Bəy, bu alqış mənim xoşuma gəlmədi, bilirəm sənin də xoşuna gəlmədi. Yox. Mən bir söz deyirəm, o vaxtı babam mənə deyərdi, Allah bütün keçənlərə rəhmət eləsin. Brejnev Azərbaycana gələndə əl çalmaqdan əllərimiz qabar olmuşdu. Bəyimizin Brejnevdən hara səs çıxdı? Bir cürültülü alqışlar gəlsin. Maşallah, maşallah, gözəl. İndi Zamiq sevərlər, Gülay sevərlər. Toyu necə başlayarlar, elə də qurtararlar. Həvəsdən başlamaq lazımdır. Rəqs eləmək lazımdır. Hamını rəqsə dəvət edirik. Nə deyirəm? Duzlu çörəkli dünya. Ay Pərvanə, məni tək qoyma. Kövrəkli dünya. Məhəbbət ver, bəy gəlinə. Say gələkli dünya, məmə. Kudalar da karadın ben.
Koşkun Karahan oğlu.